Kanalımıza müraciət edən Sabirabad rayonu Hacıbəbir kənd sakinləri ətrafın kirliliyindən şikayətçidirlər. Vətəndaşların sözlərinə görə bu gedişlə kəndləri məhv olacaq. Baxın, indi deyirlər ki, nəzarət eləyirik, hər şey qaydasındadır. Bəs belə nəzarət olur mu? Görsünüz ki, bu su torbasıdır. Deməli, su o qədər azdır ki, torbanın üstündən axa bilmir. Nəticədə də bu zibilli su gəlib yığılır bura. 50-60 vətəndaşın bax belə bir evinin qarşısını su kəsir. Və görsünüz ki, baba, bu su hal-hazırda vətəndaşlar kəndə gedir. Sabirabad rayonunun yeni qardaş kəndi var, oraya gedir. Baxın, ən azı bir 50 dənə evə gedən su. Nəticədə də bax belə bir kanalizasiya elə bir axır. Qurum suları. Nə bilin, nə bu su nə istifadə eləsin vətəndaş? Nə? Korona özü bu su görsə, inan ki, qaçacaq. Deyəcək ki, mənim burada yaşamağa gəlməyə ehtiyac yoxdur. Onsuz da burada məndən də betər var. Bax, belə bir vəziyyətdir. Görünətər ki, plasmaslar özləri, baxın, sap-sarı olub. Plasmas özü qalıb sap-sarı olub. Bax, suyun rənginə bax. Görürsünüz, bax, bura böyük bir göldür. Çünki bura başdı 2-3 ildir bu vəziyyətdədir yaradır. Bu illəri təmiz quruyur.